Ukrayna prezidenti Volodymyr Zelenski Kanadanın CTV telekanalı müsahibəsində İranın rəhbərliyinə inanmadığını bildirib. Prezident Ukraynanın İranla bağlı kəşfiyyat məlumatlarını əldə etdiyini deyib. Mən onların sözünə inanmıram. İran xalqını deyil, hökumətini nəzərdə tuturam. Xatırlayırsınızsa, Ukrayna mülki təyyarəsi İran raketi ilə vurulanda İran hökuməti bunu biz etmədik deyə bəyanat verdi. Bizim və tərəfdaş ölkələrin ekspertlərinin araşdırmaları nəticəsində biz detalları müəyyən etdik və şübhəsiz aydın oldu ki, bunu İran vurub və rəsmi Tehran bu həqiqəti gizlətməyə çalışırdı. Biz bütün sübutları təqdim etdikdən sonra, nəhayət İran hökuməti etiraf etdi ki, bunu onların hərbi qüvvələri edib. Onlar bununla bağlı bizə başsağlığı verdi. Mən vurğulamalıyam ki, bu başsağlığından başqa İran tərəfi heç bir şey etmədi. Onlar bildirmişdi ki, bu faciədə ailələrini, yaxınlarını itirən şəxslərə kompensasiya verəcəklər. Onları dəstəkləyəcəklər. Bir neçə dəfə İran prezidenti ilə telefonla danışdım. Müxtəlif səviyyələrdə müzakirələr oldu. Ancaq əvəzində İran hökuməti nə etdi? Heç bir şey. Əgər siz birinin həyatına son qoyursunuzsa, bunun əvəzində sadəcə telefon zəngi kifayət etmir. Bütün bunları deməkdən utanmıram və İran rəhbərliyindən çəkinmirəm. Можна звикнути до війни. Ukrayna lideri bəyan edib ki, İran ikinci dəfə Ukraynalıların ölümünə səbəb olur. İran Rusiya ilə ticarət edir. Şahid dronlarını və raketlərini bu ölkəyə satır. İran tərəfi bunu təkzib edərək bildirir ki, güya bu onları istəməyən ölkələrin təxribatıdır. Bəzi ölkələr bizim Ukrayna ilə diplomatik münasibətlərimizin olmasını istəmirlər. Biz Rusiyaya dron və ya raket satmamışıq və bu kimi digər açıqlamaların hamısı İranın yalanlarıdır. Zelenski hər gün Ukraynanın mülki infrastrukturuna yüzlərlə zərbənin endirildiyinin şahid olduğunu da qeyd edib.